Ali başkomandan emrini verdi. Əzimle, hünerle keçdi sərhəddi. Qarabağ bizimdi, bizimdi dedi, qaldırdı bayrağı mənim əskərim. Məhv etdi düşmənin düzgün hədəflə, düşmən geri qaçdı itki tələflə. Torpaqdan pay olmaz dedi, şərəflə aldı Qarabağı mənim əskərim. Birləşdi, bir oldu bayraq altında, uca bir sərkərdə, bir dağ altında, vətən ah çəkirdi tapdaq altında, kəsdi o ayağı mənim əskərim. Fəğan eyləyirdi laləli bağlar, azadlıq eşqi ilə yanırdı dağlar, həsrətdən sönmüşdü neçə ocaqlar, közərtdi ocağı mənim əskərim. Xalqına qələbə əta elədi, canını vətənə fəda elədi, gücü ilə dünyaya səda elədi, xeyir haqq dayağı mənim əskərim. Vətənə sevgini səadət bildi, şəhidlik zirvəsin şəhadət bildi, özünə borç bildi, şərafət bildi, azad bu torpağı mənim əskərim. Özünə borç bildi, şərafət bildi, azad bu torpağı mənim əskərim.